Yok o mənzərdə. Gəlin əmzərdə bir. İkinci növbədə neyin? Mən lazımdır zaxıba tutdum və şükona gir. İşləyim. Siz sahib kəmərdə də bunu işləmişsiniz. Narınızda da var. Ancaq burada mən sadəcə olaraq bunu da işləyə bilmiyorum, çünki zərbə vura bilər. Ona görə bir, saxlayıram. İkinci, artıq mənim zərbəm olur. Saxladım və bu formada əlini saxla. Vururuz. Bir, zaxla. Zərbəm vurmadan sonra. Kaçın! Kontrol. Göstərək bu sıkamətdən. Demək, bir, çəkildik qırağa. İki, qırav zərbə. İki, zərbə. İki, zərbə. Çömürsü, üç, zərbə. Tutduq. Bundan sonra, proje şey var. Bir sabit parçanın altı ders rapak verilir. Ama siz yavaş olmadı da bunu yerleriz. Onda olacak böyle. Bir, iki, üç. Bir, adi kıldığınız kaydı. Evet. Bir, iki, üç.